Vaxtınız xeyir olsun müəllimlər. Səriştələrdən qalan testlərin davamına baxacağıq. Demək, biz qalmışdıq 12-ci testin izahında. Deməli, 12-ci testdə tərbiyəçi uşaqların sərbəst informasiya toplamasına şərait yaradırsa, hansı səriştəni uşaqlarda formalaşdırır? Sərbəst informasiya toplaması, biz burada sərbəst sözünə əsasən, deməli, baxın, burada bizim açar sözümüz sərbəst sözünü götürəcəyik, aydındırmı? Yəni, burada müəllimlər bəzən informasiya toplaması götürüb informasiya savadlığı ilə səhv salırlar. Yəni, burada sərbəst şəkildə informasiya toplaması görürüksə, yəni bizim müstəqil öyrənmə səriştəmiz nədir? Uşağın özünün müstəqil surətdə müstəqil öyrənməyə maraq nümayiş etməsi, yəni köməksiz, özü təkcə fərdi surətdə yerinə yetirməsi. Ona görə də olacaq cavab müstəqil öyrənmə səriştəsi. 13. Uşaq qələmin ona mənsub olduğunu bilir. Uşaqda hansı səriştə formalaşıb? Qələmin ona mənsub olmasını situasiyada verir. Bu nə deməkdir? Burada, baxın, milli kimlik, mədəni müxtəliflik falan heç bir variant uyğun gəlmir. Bircə uyğun gələn variant burada şəxsi sosial məsuliyyətdir. Ona görə ki, uşaqda bir mülkiyyət anlayışı formalaşır. Uşaqda bir ona mənsub olma, mənsubiyyət, yəni hansısa bir əşyanın ona məxsusluğunu uşaq bilir. Aydındırmı? Bu da uşağın şəxsi və sosial məsuliyyətini, əsas da şəxsi məsuliyyətindən, yəni öz əşyasına sahib çıxma kimi şəxsi məsuliyyətindən dolayı irəli gələn bir situasiyadır. 14-də uşaq kollektivdə iştirak qaydalarına bələddir. Kollektivdə iştirak qaydaları birbaşa olaraq əməkdaşlığa əsaslanan bir səriştəmizdir. Hansı ki, biz əməkdaşlığı səriştəsində demişdik ki, açar sözlər olaraq kollektiv fəaliyyətdə iştirakdır, kommunikativ bacarıqdır, uşaqların yoldaşlıq, birgəlik, tərəfdaşlıq, bir-birinə qarşı olan məsuliyyətidir. Daha sonra 15-ci testdə uşaq kompüter planşetdən istifadə etməyə bacarır. Kompüter planşet bilirik ki, nədir? Bizdə İKT bacarığımızdır. Yəni, bu da rəqəmsallığı özündə ehtiva edir. Uşaq gerbi bayrağı tanıyır, himni səsləndirir. 16-cı testdə baxan kimi bilirik ki, o saat milli kimliyin dərki və milli iftixar hissi səriştəmizdir. Və buna bir aydınlıq gətirək ki, uşağın gerbimizi tanıması, bayrağımızı tanıması, himnimizi bilib onu ifadə etməsi, ifa etməsi. Bu, təbii ki, bizim şəxsiyyət yönümlülükdə milli kimliyin dərki, ümumiyyətlə, milli bəşəri dəyərləri də özündə inteqrasiya edir. Eyni zamanda didaktik prinsiplərdən də Azərbaycançılıq didaktik prinsipinə inteqrasiya olunmuş olur. 17-də uşaqlar qruplarında olan başqa dildə danışan uşaqla oynamır, ümumiyyətlə ona hörmət etmirlər. Baxın, hörməti görürük, yəni oynamır, hörmət etmir. Bu, hansı səriştədən irəli gəlir? Bu, mədəni müxtəlifliyə hörmət səriştəsinin pozulması deməkdir. Çünki başqa dildə, yəni müxtəlifliklərin qəbul edilməsi, müxtəlifliklərin, fərqliliklərin qəbul edilməsi və hörmət, dözüm, tolerantlığın nümayiş edilməsi biz bilirik ki, bizim 4-cü inkişaf sahəmiz olan 4.3-ün əsas standartı, sosial emosional inkişaf sahəsinin 4.3 əsas standartı hörmət, dözüm, tolerantlıq nümayiş etdirir. Standartına əsasən mədəni müxtəlifliyə hörmət səriştəsini özündə ehtiva edir və bərabərdir didaktik prinsiplərdən dünyəvilik didaktik prinsipinə. 18. Ayan evdə izlədiyi cizgi filmini bağçada qrup yoldaşlarına danışır. Ayanda hansı səriştə formalaşıb? Burada diqqət edəcəyimiz nüans nədir? Burada müəllimlər çox vaxt bunu qarışdırıb danışır ifadəsinə görə burada ünsiyyəti götürürlər, amma tamamilə yanlışdır. Düzgün cavab burada birbaşa olaraq qeyd edəcəm ki, burada düzgün cavab informasiya savadlığıdır. Nəyə görə desə informasiya savadlığıdır? Çünki Ayan artıq cizgi filmi izlədiyinə görə orada lazımi informasiyanı alıb və həmin informasiyanı gətirib bağçada digər yoldaşlarına da çatdırır. Aydındırmı? Bu da informasiya savadlığından irəli gələn bir səriştəmizdir. 19-da Orxan fikrini sərbəst şəkildə ifadə edir. Orxanda hansı səriştə formalaşıb? Yenə burada sərbəst sözünə artıq biz burada açar söz olaraq sərbəst sözünə köklənməyəcəyik. Çünki sərbəstliyə köklənsək bizim gəlib müstəqil öyrənmə səriştəmizə çıxacaq. Yəni, ələxüsusda ki, müstəqil öyrənmə səriştəsi variantlarının heç birində qeyd olunmadığına görə deməli bizim burada situasiyamız başqa yöntəmdədir. Orxanın fikrini ifadə etməsi. Fikrini ifadə edir deyirəmsə, fikrini ifadə etmə. Müəllimlər,
fikrini, deməli, fikir sözü, ümumiyyətlə fikir sözü harda görsəz, fikrini çatdırmaq, fikrini şərh etmək, fikrini bildirmək, ümumiyyətlə ünsiyyətdir, yəni kommunikativ bacarıqlardır, dialoqa girmə ünsiyyətdir. Fikrini ifadə edirsə, bu olacaq ünsiyyət səriştəmiz, aydındırmı? Yox, əgər 20-ci testdəki kimi deyirəmsə ki, uşaqlar sərbəst fikrə çata bilirlər, uşaqların sərbəst fikrə çatmaq, ümumiyyətlə fikrə çata bilməsi, yenə də burada sərbəstliyə önəm vermirəm. Çünki mənim burada situasiyam, yəni fikrə çata bilməsi, uşağın fikrə gəlməsi deyirəmsə, bu bizim tənqidi təfəkkürdən dolayı formalaşan səriştəmiz olmuş olacaq. Tənqidi təfəkkür, yəni uşaqların sərbəst surətdə, fərdi formada, şəxsi formada, müstəqil formada fikrə gəlmə qənaəti. Aydındırmı? Fikrə çatması. Bu da tənqidi təfəkkürdə nədir? Uşaqların analiz etməsi, uşaqların fərqlilikləri, belə deyək də, oxşar və fərqli xüsusiyyətləri ayırd etməsi, müqayisəli qiymətləndirmə aparması, dəyərləndirmə aparması və sonda təbii ki, fikrini çatdıra bilməsi. Aydındırmı? Ona görə tənqidi təfəkkür. 21-də çətinliyi aradan qaldıran uşaq. Çətinliyi aradan qaldırma sözü harda görürsünüzsə, yəni belə deyək də, çətinliyi aradan qaldırma açar söz olaraq birbaşa olaraq problem həll etmə səriştəmizə köklənir. Çətinliyi aradan qaldırırsa, problem həll etmə səriştəsidir. Bu qədər müəllimlər.